Fiscal Policy. Azərbaycan dilində bu ifadənin müxtəlif cür qarşılığı mövcuddur. Maliyyə siyasəti, fiskal siyasət və ya vergi büdcə siyasəti. Maliyyə siyasəti dövlətin xərclərinin idarə edilməsi və vergilər vasitəsilə iqtisadi şəraitə, əsasən də makroiqtisadi göstəricilərə, yəni mal və xidmətlərə tələb məcmusu, işsizlik, inflyasiya və iqtisadi inkişafa təsir etmək üçün istifadə olunur. Britaniyalı iqtisadçı John Keynesə görə, dövlət vergilərin dərəcəsini və xərclərini dəyişdikdə bu məcmu tələbə və iqtisadi aktivliyə təsir göstərir. Maliyyə siyasəti haqqında öyrənməzdən əvvəl videoda tez-tez işləyəcəyimiz məcmu tələbin nə olduğuna baxaq. Məcmu tələb aggregate demand birləşməsinin bizim dildə qarşılığıdır. Məcmu tələb müəyyən bir dövrdə istənilən qiymət səviyyəsində mal və xidmətlərə olan ümumi tələbi ifadə edir. Uzun müddətli dövrdə məcmu tələb ümumi daxili məhsula bərabərdir. Buna görə də məcmu tələbi yüksəltmək üçün tətbiq olunan maliyyə siyasəti həmçinin ÜDM-nin yüksəlməsi deməkdir. ÜDM-nin yüksəlməsi isə iqtisadi inkişaf işarədir. Maliyyə siyasətini həyata keçirmək üçün iki əsas alət vergilər və dövlət xərcləridir. Dövlət nə zaman vergiləri artırır və ya nə zaman dövlət daha çox pul xərcləyir? Bu suallara cavab vermək üçün maliyyə siyasətinin iki əsas növünə nəzər salaq. Expansionary və Contractionary Fiscal Policy. Bu ifadələr bizə pul siyasəti videomdan tanışdı. Expansionary və Contractionary sözlərinin bizim dildə qarşılığı Mərkəzi Bank və Vergilər Nazirliyinin rəsmi saytlarında pul siyasəti üçün yumuşaq və sərt pul siyasəti kimi qəbul edilsə də, maliyyə siyasəti üçün genişləndirici və daraldıcı fiskal siyasət ifadələri işlədilir. Genişləndirici fiskal siyasət zamanı dövlət xərcləri, gəlirləri üstələyir. Bu siyasət adətən böhran dövründə həyata keçirilir. Böhran zamanı dövlət tələb məcmusunu artırmaq və iqtisadi inkişafı genişləndirmək üçün genişləndirici fiskal siyasətdən istifadə edir. Vergiləri və ya vergi faizlərini azaldır, dövlət xərclərini isə artırır. Bu siyasət əsasən büdcə defisitinə, yəni büdcə kəsiminə yol açır. Daraldıcı fiskal siyasət həyata keçirilirsə, dövlət gəlirlərinin yalnız bir hissəsi xərclərə yönəldilir. Qalan hissəsi isə dövlətin daxili və ya xarici borclarının ödənməsinə yönəldilir. İnflyasiyanın böyüməsi zamanı daraldıcı fiskal siyasət həyata keçirilir. Tələbi azaldıb inflyasiyaya mane olmaq üçün hökumət faiz dərəcələrini qaldırar, xərcləri isə azaldar. Bu siyasət əsasən büdcə profisitinə, yəni büdcə artıqlığına yol açar. Maliyyə siyasət və pul siyasəti hər iki iqtisadi inkişafı hədəfləsə də müəyyən xüsusiyyətlərinə görə bir-birindən fərqlənirlər. Belə ki, maliyyə siyasəti qanunvericilik aktı ilə tənzimlənən dövlət gəlir və xərclərindəki dəyişikliyi və vergilər vasitəsilə iqtisadiyyata təsir göstərsə də, pul siyasəti Mərkəzi Bank tərəfindən pul təklifinə, faiz dərəcəsinə və məcburi ehtiyat normasına təsir etməklə iqtisadiyyata təsir göstərir. Növbəti videoda fiskal siyasət haqqında oxuyarkən qarşımıza çıxacaq bir neçə terminə nəzər salacağıq. Dəstək olmaq üçün bəyənməyi və abunə olmağı unutmayın.